Odlu bir gülləyə dönər nifrətim, atılar həqiqət düşəndə dara. Qəlbimdə zərrəcə yox məhəbbətim, bir qarın çörəyə satılanlara. Zəhləm pul gücünə şöhrətə çatıb, şöhrəti pul kimi itəndən gedər. Rəis kölgəsində tülkü tək yatıb, quyruğu dilində bitəndən gedər. Tutuquşu kimi söz güdənlərə, bazarsam susmağı mən öyrədərdim. Təltif güdənləri yığıb bir yerə, nifrət damğası ilə təltif edərdim. Alqışdan məst olub səndirləyənin, mənə gülünc gəlir alqışlanmağı, arvad hesabına baş girləyənin, gülüncdür özünü kişi sanmağı, ada, vəzifəyə bağlı bir nigah, qırlar yüz yerdən vurulsa da bax, əcdaha ağzı tək asılan tamah, udar tamahkarın özünü ancaq, nifrətlə andığım bir çayxana var, qeybət qıranların məsyanı olub, üzdə dost, arxada qayçı olanlar, gözümün birinci düşməni olub, fitnə ocağını, yalan evini, nifrət bombası ilə bombalaram mən, gözəkül üfürən hilə divini, asaran nifrətdən aslan ipdən, kiminsə haqqına uzanan bir əl, nifrətdən savayı nə qazandı, nə, sevgi nə olduğum bilməyən gözəl, düşər ürəyimdə nifrət selinə. Mənim nəzərimdə heç diri gözlü, keşişlər kərəmin külünə dəyməz, vəfası olmayan yüz-yüz ay üzlü, əzərim bir qırıq telinə dəyməz. Xəyanət quyusu olsa da dərin, demə ki boğlar, batar nifrətin, gürzə tək qovrulub böhtanın, şərin, yolunun üstündə yatar nifrətin.